Budapeşdə yeniyetmələrin dünya çempionatında iki sərbəst güləşçimiz erməni rəqiblərini məğlub edib. Təmsilçilərimizdən 45 kilogramda yarışan Yusif İsparov 8-1 final mərhələsində Hayko Gasparyana 4-3 hesabı ilə qalib gəlib. Eyni mərhələdə 60 kilogram çəkidə çıxış edən daha bir idmançımız Abdulrahman İbrahimov isə Hakop Daftiyandan güclü olub. 4-2. Bundan başqa daha 3 güləşçimiz 51 kilogramda Elman Məmmədov, 71 kilogram çəkidə İlkin Ağayev, 92 kilogramda isə Yusif Dursunov da mübarizəyə qoşdublar. Böyük məşqçi Əskərxan Novruzovun rəhbərliyi etdiyi komandada sadalanan idmançılarımızdan başqa Hacı Kərimov, Cavid Cavadov, Ağanəzər Novruzov, Səttərxan Allahverdili və Aza İsmailov çıxış edir. Əlavə edək ki, iyulun 19-u start götürən gənclərin dünya birinciliyi iyulun 25-nə də davam edəcək.